Azərbaycan-Çin hökumətlərarası ticarət iqtisadi əməkdaşlıq komissiyasının video konfrans formatında iclası keçirilib və baş nazirin müavini Şahin Mustafayev Azərbaycan-Çin əlaqələrinin qədim və zəngin ənənələrə malik olduğunu bildirib. Vurğulayıb ki, ölkələrimizi və xalqlarımızı birləşdirən sıx dostluq və əməkdaşlıq münasibətləri dövlət başçılarının səyləri ilə hazırda özünün dinamik və hər tərəfli inkişaf dövrünü yaşayır. Çin şirkətləri və investisiya fondlarını Azərbaycanda yaradılan sənaye zonalarına sərmayə yatırmağa dəvət edən baş nazirin müavini ölkəmizin hər tərəfli dəstək göstərməyə hazır olduğunu deyib. İclasda həmçinin iki ölkə arasında humanitar sahədə uğurlu əməkdaşlıq da yüksək qiymətləndirilib. Mədəniyyət, elm, təhsil və digər sahələrdə əlaqələrin daha da dərinləşdirilməsi üçün birgə səylərin vacibliyi qeyd olunub.